Bravo Dear Student, mən Dost Akademi Təlim və Tədris Mərkəzi İngilis Dil Müəllimi Abbasova Saadət. Bugün növbət dərsimizə davam edirik. Lesson 1, Unit 3, 3-cü bölmənin 1-ci dərsi. Mövzumuz My Favorite Food-dur, mənim sevimli ərzaqlarım. Mətni oxuyuram. I'm Ayten, we have got a good canteen at school. Mən Aytenəm, bizim məktəbdə yaxşı yeməkxanamız var. There are many things in our canteen. Bizim yeməkxanada çoxlu şeylər var. I like eating my lunch at school. Mən məktəbdə qəlyanaltı etməyi xoşlayıram. I usually eat chicken, rice and drink tea. Mən adətən toyuq, düyü yeyirəm və çay içirəm. Sometimes I drink milk or water. Bəzən mən süd yaxud da ki suda içirəm. My friend Aygün likes eating. Burada nöqtələrin yerinə biz şəkildəki şəkilə baxıb qoymalıyıq sözləri. Aygün a bowl of soup, bir qazan sup içir, yəni bir boş qab sup içir və ya xoşlayır. İndi nöqtələrin yerinə onu yazmalıyıq. My friend Aygün likes eating a bowl of soup and fruit. Mənim dostum Aygün sup yeməyi və meyvə yeməyi xoşlayır. Yanında da alma var, ona görə fruit da deyilir. She likes apples and bananas. O almanı və bananı xoşlayır. My friend Samir likes. Samir yoğurtdur, yoğurt xoşlayır. My friend Samir likes yoğurt. Mənim dostum Samir qatığı xoşlayır. He doesn't like eating salad with tomatoes and cucumbers. O tomats, o xiyarlı və pomidorlu salat yemək xoşlamır. Arif likes to have. Arif xoşlayır juice və keyki. Arif likes to have juice and cake very much. Arif meyvə şirəsini və tortu xoşlayır. Lale likes cookies. Lale şirniyyatları, peçeniyyələri xoşlayır. Sometimes she eats. Burada sandviç yiyir. E sandviç deyəcək. Bəzən o sandviç yeyir. Burada bizim qrammatikamız var. Like plus verb plus ing. I like deyirik. Məsəl üçün, mən xoşlayıram. I like-dan sonra fiil gələndə sonuna ing artırmalıyıq. Yəni, bu gerunddur. Məsələn, I like eating fruit. Mən meyvə yeməyi xoşlayıram. I like playing football. Mən futbol oynamağı xoşlayıram. Hər zaman like-dan sonra fiil gələndə sonunda ing artırmalıyıq. I like eating. I like going. I like playing və s. deyə bilərik. Məsələn, burada nümunə verib, Brian likes drinking juice. Brian meyvə şirəsi içməyi xoşlayır. Şəkillərdən altını oxuyaq. Sweet, şirin deməkdir və ya konfet mənasında da. An apple and a banana, bir alma və bir banan. Eggs, yumurtalar, lemons, limonlar, ice cream, dondurma, tea, çay, tomato and cucumber salad, pomidor, xiyar salatı, jam, mürəbbə, a piece of cake, bir dilim, bir parça tort, fish, balıq. Burada 8-ci tapşırıqda cədval var. Bunu özünüz doldura bilərsiniz. Cold, warm, sweet, not sweet, sour, soyuq, isti, şirin, şirin olmayan və turş var verilib cədvəldə və siz şəkildə gördüklərinizi cədvəl tamamlayaraq yaza bilərsiniz. Məsələn, cold, ice cream cold olur, soyuq olur, soup isti olur, warm belə yaza bilərsiniz. Green boy's food, yaşıl oğlanın ərzaqları. The green boy, I like eating this. Burada hərfləri rəqəmlərlə birləşdirməlisiniz. Mən tərcümə eləyəcəm, siz özünüz tərcümə əsasən birləşdirərsiniz. Yaşıl oğlan, mən bunu yeməyi xoşlayıram. Tom, this is chocolate. Bu şokoladdır. Do you like eating chocolate? Sən şokolad yeməyi xoşlayırsan. This is ice cream. Bu dondurmadır. Do you like eating ice cream? Sən dondurma yeməyi xoşlayırsan. The green boy. Blah, no, I don't like eating ice cream. Yox, mən dondurma yeməyi xoşlamıram. The green boy. Blah, no, I don't like eating chocolate. No, mən şokolad yeməyi xoşlamıram. The green boy. What is that? O nədir? The green boy. Blah, no, I don't like eating sweets. Yox, mən şirniyyat, şirin şeylər yeməyi xoşlamıram.
What you like eating? Sen neyi hoşlanırsan? These are sweets. Bunlar şirniyatlar. Do you like eating sweets? Sen şirniyat yemeyi hoşlanırsan? Green boy. Hello little boy. Hello little green boy. Salam balaca oğlan. Salam balaca yaşlı oğlan. Siz bu diyalogu quraşdırıb yaza bilərsiniz. Burada yerlərini dəyişik veriblər. Siz isə düzgün ardıcılıqla dəftərinizə yazarsınız. Bugünlük dərsimiz bu qədər. Növbət dərslərdə görüşənə dək sağ olun.